Ukrayna Silahlı Qüvvələri Luqansk vilayətinin işğal altında olan Xrustalnı şəhərində işğalçı Rus ordusunun mehmanxana binasında yerləşən komanda məntəqəsinə HIMARS reaktiv yaylım atəş sistemi ilə zərbə indirib. Bu barədə Ukrayna mətbuatı məlumat yayıb. Ukrayna kəşfiyyatının məlumatına görə zərbə nəticəsində işğalçı ordunun 100-ə yaxın hərbiçisi məhv edilib. Raket zərbəsi nəticəsində dağıdılan mehmanxana binasının görüntülərini də təqdim edirik.